Arif müəllim, xoş gördük sizi. Bildiyiniz kimi ilin yekunları da artıq, yeni ildə yeni layihələr, yeni projələr düşünülür. İlk sualım, ilk olaraq başlamaq istəyirəm, hansı ki Bakı Şəhər Gənclər və İdman Baş İdarəsi, ümumiyyətlə səlahiyyətində hansı qurumlar, hansı rayonlar var? Çox sağ olun, xoş gəlmişsiniz. Bakı Şəhər Gənclər İdman Baş İdarəsi paytaxtın 12 inzibati rayonunun 11-də rayon gənclər idman idarələri mövcuddur və bu idarələr paytaxtın rayonları üzrə həm gənclər, həm idman siyasətini həyata keçirir. Rəqib müəllim, artıq ilin yekunlarıdır və 2019-cu il hansı layihələrlə, ümumiyyətlə idman ili olaraq, idman cəmiyyətində nə ilə yadda qaldı? Bildiyiniz kimi 2019-cu il ölkəmizdə idman yarışları ilə çox zəngin idi. Belə ki, müxtəlif idman növləri üzrə Avropa, dünya çempionatları, beynəlxalq turnirlər, Grand Slam, Grand Prix yarışları, Avropa futbol liqasının final oyununu, yeniyetmələrin Avropa Yay Olimpiya Festivalı, Formula 1 və bir çox maraqlı açıq turnirlərlə yadda qaldı. Bunlar arasında xüsusən gimnastika idman növündə keçirilən ölkəmizdə müxtəlif yarışları vurğulamaq olar. Həm Avropa, həm Dünya Kubokunun, həm beynəlxalq turnirlərin keçirilməsi idman gimnastikası üzrə. Digər bir tərəfdən velosiped idman növü üzrə müxtəlif kütləvi yarışların təşkili, yarım marafon küləyə qarşı qaçış estafetini, üzgüçülük üzrə açıq su şəraitində keçirilən tədbiri, xüsusən ilk dəfə olaraq triatlon idman növü üzrə keçirilən paytaxtdakı yarışı, eyni zamanda Chelsea və Arsenal komandaları arasında final oyununun keçirilməsi yadda qalan idi. Bütün bunlarla yanaşı ölkəmizdə milli qəhrəmanların xatirəsinə həsr olunmuş turnirlər, eyni zamanda müxtəlif lisenziya əmsallarını toparlamaq üçün A kateqoriyalı beynəlxalq turnirlərdə Bakı Şəhər Gənclər İdman Baş İdarəsi olaraq biz də müxtəlif işlərə cəlb olunmuşduq. Kütləviliyin təminatı məsələsi, könüllülərlə işin təmin olunması, ölkəmiz üçün əlamətdar bayram və əlamətdar idman tarixi ilə bağlı olan, idman günü ilə bağlı olan, gənclər günü ilə bağlı olan kütləvi tədbirlər yadda qalan idi. Ümumiyyətlə, bu layihələrdə yəqin ki, həm idmançılar, həm də gənclər seçilir. Ümumiyyətlə, sizin fikrinizcə, hər hansı bu layihələrlə gənclərə hər hansı bir töhfə verə bilirik mi bugün? Bəli, əlbəttə ki, bilirsiniz, bu il ərzində keçirilən paytaxt yarışları, çempionat və birinciliklərində qəbul olunmuş normativ hüquqi aktlar əsasında normalarını yerinə yetirmiş idmançılara idman dərəcələrinin verilməsi, idman ustalığa namizədliyin əldə olunması, yüksək nailiyyətlər əldə etdiyi halda Gənclər və İdman Nazirliyi qarşısında vəsadət qaldırırıq idman ustasının adının alınması, bu bir növ stimuldur idmançılara. Gənclərlə bağlı kütləviliyin təminatında könüllülərin iştirakı bizə çox böyük kömək olur və müxtəlif yarışlarda kütləviliyin təminatında könüllülərin İştirakı onların gələcəkdə seçəcəyi peşə sahələrində onlara tövsiyə veriləcək hər hansı bir sertifikatlarla işlə təminatında böyük dəstək olmuş olur. Digər bir tərəfdən paytaxtın qalibləri istər intellektual yarışmalarda, nə harada, nə zaman, xəmsə, brain ring kimi yarışlarda, istər hərbi vətənpərvərlik yarışlarda şahinlər, hərbi idman oyunların qalibləri respublikaya vəsiqə qazanır və bir növ ölkəmizin əsas yarışında iştirak üçün paytaxt qalibi olaraq təmsil edir. Bu da mərhələliliyin təminatı üçün, onların bir az da inkişafı üçün çox vacibdir. Bir növ yaxşı, bacarıqlı, peşəkar gənc, peşəkar idmançı paytaxt yarışı vasitəsilə respublikaya vəsiqə qazanır. Ölkənin milli yığma komandasında əsas komandalarda təmsil olunmasına özünə bir yol açır. Bu, indi danışdığımız hal-hazırda Bakı şəhəri üzrə həyata keçirilən layihələrdir. Bəs bölgələrdə necə? Hansı ki, bizim bölgələrdə
bacarıqlı, savadlı uşaqlar var. Amma onlar ya maddi tərəfdən özlərini göstərə bilmirlər, ya valideynləri icazə vermir. Bax, hər hansı bir planlar varmı ki, onları bir cəlb eləyəsiz hər hansı bir federasiyaya, hər hansı bir qurumlara? Biz Bakı Şəhər Gənclərinin Baş İdarəsi olaraq əsas iş məsuliyyətimiz və cavabdehliyimiz paytaxta aiddir. Amma buna baxmayaraq, bizim bir çox paytaxt yarışlarını məhz biz açıq turnir adı altında ona görə keçiririk ki, müxtəlif bölgələrdən komandalar və fərdlər təmsil olunsun. Belə ki, məsəl üçün, hər hansı bir rayon üzrə bu və digər səbəbdən çempionat və birincilik keçirilə bilməyə bilər. Amma orada hansısa idman növü üzrə yaxşı bir idmançı ola bilər. Onun üçün də öz idman növünün təkmilləşdirilməsi üçün yarış iştirakı lazımdır. Və bizim mütləq əksəriyyət yarışlarımız istər komanda idman növlərində olsun, istər tək mübarizli idman növlərində, fərdi idman növlərində. Əksəriyyətini biz məhz açıq turnir adı altında ona görə keçiririk ki, bölgə nümayəndəsi gəlib Azərbaycanın paytaxtındakı yarışda özünü təmsil etsin. Belə hallarda olub, məsəl üçün, gənclərlə bağlı olan layihələrdə, yəni bu tək idmana aid deyil, həm də gənclərə aiddir, biz şərait yaratmışıq, müsabiqəyə yalnız bir komanda təmsil olunduğu halda, amma bir neçə komanda olduğu halda belə biz komandanın iştirakını müsabiqədən kənar da olsa şərait yaratmışıq ki, rəqabətliliyin və öz bilik bacarığını ortaya qoymaq üçün bir şərait olsun. Bir sözlə, paytaxt yarışları təkcə paytaxt idmançıları üçün deyil, həm də bölgə nümayəndələri üçün daim açıqdır. O ki, qaldı bölgələrdə hər hansı bir obyektiv və subyektiv səbəblərdən nəticələri daha yüksək göstərməməsi üçün yaradılan şəraitlə bağlı. Hər bir fərd, əgər hər hansı bir işin peşəsindən, bir işin qulpundan yapışıbsa, düşünürəm, onun üçün heç bir maniyə olmayacaq. Yetər ki, istəmək və bu sahədə bilik bacarığı ortaya qoymaq və müraciət etmək. Bu günləri hər bir gənc üçün, hər bir idmançı üçün Gənclər İdman Nazirliyi var, onun yerli nümayəndəlikliyi var. Prezident Administrasiyasında Gənclər və İdmanla bağlı şöbə var. Milli Məclisdə gənclərlə bağlı komissiya var. Gənclərlə bağlı gənclər fondu var. İdmanla bağlı federasiyalar var, klublar var. Bir sözlə, müraciət elədiyi halda hər hansı bir subyektiv səbəbdən yaranmış maniyənin həlli, düşünürəm, həlli olunandır, mümkündür. Yəni, bugün onlar müraciət etdiyində müraciətləri boş qalmır. Yəni, hər hansı bir yerə, hər hansı bir qurumlara yönləndirilir. Bakı Şəhər Gənclər İdman Baş İdarəsinə istənilən müraciət baxılır. Bu bizim həm iş borcumuzdur və biz daim bizə müraciət elədiyi halda, məsəl üçün, ezamiyə ilə bağlı bizə 10 ezamiyə müraciət olunub bu illəri və burada 100-dən çox idmançı, gənc müxtəlif tədbirlərə ezam edilib. Bu, paytaxt sakinidirsə, bu ezamiyə mütləq öz həllini tapır. Sadəcə olaraq federasiyanın təsdiqi, rəsmi dəvət olduğu və bizim tədbirlər planında bu öz əksini tapmalıdır. Bu da əvvəlcədən müraciət tələb edir. O ki, qaldı bölgə nümayəndəsinin müraciətinə. Bunun üçün həmin bölgənin idarəsinə və yaxud da ki, Gənclər İdman Nazirliyinə müraciət edilir və düşünürəm ki, milli yığma komandanın tərkibi formalaşanda idmanda, gənclər nümayəndə heyətinin tərkibi formalaşanda gənclərdə həmin nümayəndə də öz yerini tapa bilər. Bu il uğurlu olduğu qədər də elə idmançılar var ki, onlar üçün uğursuz oldu. Onlar haqqında istəyirəm qısaca. Bilirsiniz, idman belə bir sahədir ki, daim eyni nailiyyəti göstərmək çox çətindir. Əvvəla ona görə ki, idmanda rəqabətliliyi çox güclənib. Misal üçün, dünya bugünkü gündə bütün ölkələr çalışır ki, onların nümayəndələri qalib gəlsin və stabil bir nəticəni daim göstərmək, biz görürük ki, bir idman növündə olduqca çətinləşib. İdmançı olimpiya çempionu olur, amma növbəti il dünya çempionatında, Avropa çempionatında və yaxud da qitə birinciliyində mükafatçılar sırasına düşə bilmir. Bunun üçün nəticə göstərmək çətin olduğu qədər həmin nəticəni yenidən qorumaqdır. Və nəzərə alaraq ki, yaşın üstünə yaş gəlir və artıq həmin nəticə göstərmiş idmançıya qarşı bütün rəqiblər bir az da daha böyük həvəslə belə deyək, hazırlaşır. Bu, həmin idmançının təkrar nəticə göstərməsini çox çətinləşdirir. Amma buna baxmayaraq, əlbəttə ki, biz güləş idman növümüzdə
Dünya çempionatındakı lisenziyaların sayını daha çox gözləyirdik. Gördük ki, biz istədiyimizi ala bilmədik. Amma bu o demək deyil ki, həmin o gözlədiyimiz idmançılar şanslarını itirib. Xeyr, bunlar hələ beynəlxalq yarışlar var, orada lisenziyalar qazana bilərlər və artıq o nəticələri də biz görürük. Bəli, bəzi idman növlərində baş məşqçilərin dəyişikliyi oldu və baş məşqçilərin işi, məsəl üçün Yunan-Roma güləş növündə, sərbəst güləş növündə baş məşqçilərin dəyişikliyini biz gördük. Bugünkü gündə biz hələ də boks idman növündən tam istədiyimizi ala bilməmişik, amma orada da baş məşqçi dəyişikliyi oldu. Yəni, burada bir məşqçi korpusunun cavabdehliyi, digər bir tərəfdən dediyim kimi hər bir idmançıya qarşı, nəticəli idmançıya qarşı artıq rəqiblərin daha şiddətlə, daha əzmkarla hazırlığıdır. Amma həmin idmançıların özündən də çox şey asılıdır. Bu ulduzlaşma gərək olmaya, idmançı gərək o formasını daim saxlaya bilsə, bu da çox çətindir, məsuliyyət tələb edir. Bunu da edən idmançı stabil nəticə göstərə bilmiş olur. Siz özünüz idman həvəskarı olaraq bax kimləri bəyəndiniz bu il, kimlərin çıxışlarını bəyəndiniz, hansı atleti bəyəndiniz belə desək? Mən bu hamısı təbii ki bizim üçün doğmadır, əzizdir. Yəni istər Maria Stadnik'in dünya çempionu olması, istər Teymur Rəcəbovun Dünya Kubokunun qalibiyyəti, istər velosiped idman növündəki lisenziyanın əldə olunması, istər gimnastımızın Tokyo Yay Olimpiya oyunlarına vəsiqə qazanması. Bunlar hamısı çox əzizdir, doğmadır. Amma mən biraz fərqləndirmək üçün şahmat üzrə qadınlardan ibarət komandamızı vurğulamaq istəyirəm. Bilirsiniz, müstəqillik dövrünün ilk illərində olmuşdu belə nəticə və qadınlardan ibarət şahmat komandamızın üçüncü yerə çıxması böyük, mötəbər yarışda burada həm idmanın, həm də beyin məhsulunun, intellektin, vəhdətinin nəticəsidir. Və hesab edirəm ki, digər idmançılarımız və əziyyəti olan məşqçilərimiz bizdən inciməz. Amma xanım komandamızı, şahmatçıları zəhmətini biraz qabartmaq istəyərdik və yadda qalan oldu. Özə nəzərə alaraq ki, son belə deyək, turu ermənilərə qarşı oynadılar və qalib gəldilər, mükafatçılar sırasına düşdülər və əmsala görə komandadan gözlənti ən yaxşı halda ilk onluq gözlənilirdi. Hesab edirəm ki, bu yadda qalandır. Bəs irəlidə olacaq Tokyo Yay Olimpiya oyunları da, hansı ki 2020-ci ildə keçiriləcək. Orada kimlərin düz indidən öncədən demək mümkün deyil, amma hər hansı bir müşahidə edərək söyləyə bilərsiniz ki, məsəl üçün bu federasiyalar, bu idmançıların nailiyyətini, uğurunu gözləyirik. Bilirsiniz, son Olimpiya oyunlarının nəticələrin təhlili onu göstərir ki, nəticə göstərən idmançıların sayı çox gəncləşib. Yəni bu onu demək əsas bizə verir ki, böyük əksəriyyətlə biz yeni simalar görəcəyik Tokyo Yay Olimpiya oyunlarında. Hərçənd biz istəyərdik ki, nəticəsi olmuş idmançılarımız təkrar nəticə göstərsin. Mən subyektiv fikrimi bildirə bilərəm ki, daha çox gözlənti təbii ki, bizim ağır artilleriya hesab edilən güləş idman növümüzdür. Cüdo idman növündən və boks idman növündən nəticələr. Və düşünürəm ki, nəhayət ki, bizim gimnastika idman növündə Tokyada biz medal qazana biləcəyik. Ona görə ki, bunun üçün çox böyük iş görülüb. Son yarışların nəticələri, ikinci Avropa oyunların, Dünya Kubok və AQİT yarışlarındakı nəticələr bizi bunu deməyə əsas verir. Raqif müəllim, idmanla yanaşı həm də sosial layihələrə dəstək verirsiniz bildiyim üçün, bildiyim qədərilə. Bununla bağlı qısaca Siz bilirsiniz ki, Bakı Şəhər Gənclər İdman Baş İdarəsi olaraq biz həm Gənclər İdman Nazirliyinə və Bakı Şəhər İcra Hakimiyyətinə tabeçiliyimiz var və il ərzində Abad Məhəllə layihələrində Aydiyanın, Lila Xanım Əliyevanın təşəbbüsü ilə keçirilən
Bu layihədə bizim də baş idarəyə yaxından iştirak edir. Burada gənclərlə, idmançılarla, təminat məsələlərində, oradakı aktiv qrupların işinin cəlb olunmasında çox aktivik. Mehriban xanım Əliyevanın, birinci vitse prezidentimizin Nəsimi ili çərçivəsində 650 min ağacı əkilməsi kampaniyası çərçivəsində il ərzində rayon gənclər idman idarələrimiz və baş idarə müxtəlif layihələri gerçəkləşdirildi. Digər bir tərəfdən bilirsiniz ki, sosial yardıma ehtiyacı olan və az təminatlı ailələr üçün il ərzində müxtəlif layihələr gerçəkləşdiririk. Bu həm Novruz bayramı ilə əlaqədar, həm yeni il şənliyi ilə əlaqədar olaraq, yay dövründə onların asudə vaxtının səmərəli təşkili ilə əlaqədar olaraq müxtəlif fiziki çətinliyi olan insanlar üçün də biz belə deyək ki, istirahət düşərgələrini təşkil etməyə çalışırıq və bu layihələr gələcəkdə də davam edəcək. Bu layihələrlə yanaşı həm də biz intellektual tədbirlərdə çox aktivik. Çox gözəl Raqib müəllim. Amma bu hansı ki keçirdiyiniz sosial layihələrə müraciətlər necə olunur? Bax, bir çox gənclər üçün maraqlıdır bu və yaxud bir çox az təminatlı ailələr üçün maraqlıdır. Müraciətlər hansı formada keçirilir? Seçim UYV və digər düşərgələrdə iştirak üçün, layihələrə cəlb olunması üçün, təltiflərə düşməsi üçün, ilk dəfə məktəblə vazimatı alması üçün və yaxud da ki, etnoqrafik muzeylərə, tarixi abidələrə, ekskursiyalara bunu bizə yerlərdən rayon gənclər idman idarələri onlara yerlərdən müraciət əsasında siyahı ilə təqdim edir. Digər bir tərəfdən biz ali təhsil ocaqları ilə ayrıca işləyirik və bizim il ərzində ali təhsil ocaqlarının rektoratına müraciətimiz olur ki, biz hər hansı bir layihəyə kvota müəyyən edirik və o say tərkibdə gəncləri xahiş edirik və tədris ocaqlarından bizə təqdim olunan layihələr təqdim olunur. Digər bir tərəfdən bizim il ərzində iki memorandum imzalanmışdır. Bir memorandum bizim məktəbli, yəni orta ön təhsil məktəbləri özündə cəmləşdirən məktəbli idman federasiyaları ilə bağlıdır. Burada da abad məhəllə və məhəllə arası müxtəlif layihələrdir. Müxtəlif idman növlərinin keçirilməsidir və s. Bunlar bizim tədbirlər planında olmasa da əlavə olaraq memorandumda öz əksini tapıb. İkinci də könüllülərlə bağlı olan bizim bilirsiniz ki, təsis edildi, qurum yaradıldı və müxtəlif dövlət qeyri-hökumət strukturlarındakı könüllüləri cəmləşdirən strukturumuz var. Onlardan bizə müraciət var və o memorandumda müxtəlif bəndlər var. Digər bir tərəfdən bizim layihə olmayan amma Gənclər və İdman Nazirliyinin və Gənclər Fonduna aid olan layihə olanda bizə müraciət elədiyi halda biz öz tövsiyələrimizi veririk və həmin layihənin gerçəkləşməsi üçün istiqamət verici məqamları bildiririk ki, müraciətin forması necə olmalıdır, müraciət hara yönəldilməlidir və o müraciətin gerçəkləşməsi üçün bizim texniki dəstəyimiz nədən ibarət ola bilər. Çox təşəkkür edirəm. Çox sağ olun. Mən də sizə təşəkkür edirəm. Sizi dinləyənlərə, oxucularınıza, seyredənlərə 2019-cu ildə uğurlar arzu edirəm. Və qarşımızda gələn 2020-ci il Azərbaycan idmanı üçün, gəncləri üçün, Azərbaycanımız üçün düşərli, uğurlu, nəticəli, bol medallı, yadda qalan və uğurlu bir il olsun. Çox sağ olun. Sağ olun.